Aziz izləcilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhərinin gözəl yerində 2 mərtəbəli görürsüzmü? Gözəl 2 mərtəbəli, küçəsi geniş, market yanında, məktəb yanında, park yanında, gözəl bir yerdə daha. Hörmətli izləcilər, marshrut 50 metrindən keçir. Belə 2 mərtəbəli evi çəkib təqdim edəcəm. Həyətini görürsüz, geniş. 2 dənə rahat maşın girə bilər, hətta 3 dənə maşın salmaq olar həyətinə. Cisəminə giriş, küçəsi 6 daş. Baxın, belə bir dənə 2 mərtəbəli gözəl bir dənə evdir, həqiqətən. Evimiz çox gözəl bir yerdə yerləşir. Onu deyim biləsiz. Daxil oluq evimizin içinə. Həyətinin bir də çəkimsini göstərəm. Giriş qapısı ora idi. Görürsüzmü? Geniş 3 dənə maşın girə. Daxil olarkən evimizin içində döşəməsi bura metlaxtır. 2-ci mərtəbəyə qalxmaq üçün pilləkənləridir. Sağda burada sanozevrdir. Görürsüz kimi sanozevrdir. Aqşarları 1-ci mərtəbədənki qoyulur, 2-ci mərtəbəsə alan adam özü qoyacaq. Pilləkənin altında kladovkadır. Və burada bir də mətbəxidir. Geniş mətbəxi var. Mətbəxinin görünəndə burada əlavə -əl burada baxın yeri var, qosh yeri var, görürsüzmü? Belə bir mətbəxi vardı. Keçə indi evimizin qonaq otağını çəkib sizə təqdim edim. Hörmətli izləyicilər, qonaq otağına daxil olarkən geniş, böyük kvadratda qonaq otağıdır və onun deyincə döşəməsi taxtadır. Evimizin ikinci mərtəbəsinin çörnü pol da var. Döşək. Üzürsəm döşəmədir. Evimizin pəncərəsi həyətə baxır, qonaq otağıdır. Qalxan indi ikinci mərtəbiyə, hörmətli izləyicilər. Pilləklərlə ikinci mərtəbəyə qalxarkən burada balaca bir dəhlizi var. Balkona çıxışı var. Başlayaq burdan ikinci mərtəbənin bir yataq otağıdır. Qarşısında maneə yoxdur, pəncərədən günəş işığı tam aydınlıqla düşür. Döşəməsi laminatın ikinci mərtəbənin ən böyük yataq otağıdır. Geniş kvadratda yataq otağıdır. Yəni 2 dənə yataq otağı, genişdir, bir otağa biraz balacadır. Balaca deyil, ha, normal kvadratdır. Pəncərəsi görürsüz, günəş şığıb düşür, maneə yoxdur. Bu da 3-cü yataq otağı. Yəni normal kvadratdadır. Gözəl kvadratdadır. Mebelə ayrı olan əşyalar tam yerləşib. Pəncərəsi birbaşa həyətə baxır. Burada 2-ci salon verir. Salon zərif kvadratdadır. Kvadratı normaldır, böyükdür, yaxşıdır. Və burdan balkona çıxırıq balkonu, belə uzun belə balkonu var. Baxın, həyətində çəkib sizə göstərirəm. Evimiz məktəbə yaxın, marshrutaya yaxın çıxarışı var. Yəni kupçası var, yem biləsiz. Xahiş edirəm kanalıma izləyin. Məndə belə evlər çox olacaq və izləyin, evin qiyməti normal, elə bir qiymətdir ki, yəni bu evi qiymətində olan evi axtaran müştərimiz çoxdur. İzləsin və gəlsin. Mən nömrəmlə əlaqə saxlasın, gəlsin, alsın. Xahiş edirəm kanalıma dəvət olun. Qiyməti aşağıda yazsam. Nömrəmlə məndə əlaqə saxlayın. Hörmətli izləcilər. Sağ olun, sağ olun. Sağ olun.